Sarayda ev axtaran müştərilər cəmi 63 min manatla belə bir əla 3 otaqlı həyət ev çəkib təqdim edirəm. Bütünlüklə istipoldur. Baxın, teras hissəyə çıxış. Bu hissənin naves ver, üstünü qapadıblar teras kimi. Tək minus nədir? Burada bu dəqiqə işıqları qoşa bilmirəm texniki səbəblərdən ötürü. Tək minus oldu, yoxsa işıqlandırması da yüksək səviyyədə həyata keçirilib. Belə bir həyətyanı sahə var. Təkcə bu ev durur, bir 2-3 maşınlıq həyətyanı sahə var. Evin qiyməti cəmi 63 min manatdan təklif olunur. 40-ın 40-a karkaz beton fundament, cüt kubik mərtəbənin yekunda beton kəmər atılıb. Görürsüz, mətbəx sahəsi az əvvəl göstərdiyim qapıdan, mətbəxdən birbaşa çıxış qoyulub. Bu hissəni qapacağız, məncə daha yaxşıdır. Görürsüz, televiziya xəttinə kimi hamısı çəkilib, hazır vəziyyətdədir. Burada yerləşir sağda evin zal hissəsi. Deməli, radiator almayacaqsınız, təkcə kombo aparatının özünü alacaqsınız. 63 min manatla çox həqiqətən də çox əla qiymət. Yəni söz tapmıram qiymətlə bağlı. Bütün pəncərələrinin qarşısı açıqdır. 2-3 maşınlıq həyətyanı sahəsi var. Ünvan olaraq qeyd edeyim, Saray postuna 1 kilometrlik məsafədir. 3 nömrəli məktəbin yanında. Asfalt küçənin bir 100 metrliyindədir bu ev. 100 metrlik qeyd etdiyim qruntava yolda, çox rahat yoldur, narahat yol deyil. Geniş məhəllənin kənarındadır, dəyərli dostlar. 63 min manat paket qutuçalı dövlət ipotekasına yararlı evdə. Əlaqə saxlamağı unutmayın. Növbəti təqdimatlarda görüşmək ümidi ilə sağ olun hələlik.